وَأَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مَعَ اللَّهِ أَحَدًا. Şeyh, selamu aleyküm ve rahmetullahi ve berekatuhu. Aleyküm selam. Şeyh, Allah size bereket versin. Bazı suallarımız var inşallah. Buyurun. Kardeşler, sual verir ki, rayonlarda yaşayan kardeşler əkin biçinlə məşğul olur, ağaz vs. Hökumət subsidiya verir. Bu subsidiyaları hökumət bizə verir ki, onları yalnız əkində istifadə eləyir, əkinə, biçinə, sonra silitr zad almağa, torpağın inkişafı üçün. Amma orada bəzi miqdar pul var ki, biz onu nağdlaşdırıb oradan çıxarda bilirik. O pulu özümüz üçün istifadə eləyə bilərik, yoxsa yox? Ya əslində, əsl budur ki, hökumət sənə o istiqaməti veribsə, yaxşı da o istiqamətdə sərbəstsə, artıq qalsa, hə, artıq sənindir də bu. Onu elə, əgər artıq qalsa, hə, hə. Çünki təyin olunma bax, sonra o, hökumət də ona səbəbsiz eləməyir. Ki, nəticə olsun eləyir. Yardımdır sənə, köməkdir. Bəli. Bir qardaşımız sual verir ki, məsələn, biri kəbinsiz evlənib, belə deyə deyə zina və ondan uşaq olub. Bir müddət sonra həmin qadını gedir, evlənir. Vəlilərinə icazə alır, evlənir. O birinci əsnada olunan uşaq var, ha? Uşaq olur. Vəlid zinadır. Vəlid zinadır. Necə müamil olacaq? Uşaq yanlarındadır bunların, ata bilməyir. Baxsınlar, amma ana familiyasında, soyadında qalacaq. Vəlid zinaya aid əhkamlar ona tətbiq olunacaq, məsələn. Atası mirasını görməyəcək və s. Amma məsələn, anasının soyadında olmalıdır, atasının yox. Bəli. Bir də əkinin zəkatı haqqında da şeyx sualımız. Məsələn, bir dənə sahədə 3 nəfər əkir. 3 nəfər əkir, məhsul vaxtı bu 3 nəfər şərikdir. Yığılan məhsul, məsələn, kartoşkadır, yığılır ortaya, 3 nəfər arasında bölünür. Hərə öz zəkatını verməlidir, yoxsa gələn ortalıqdan obşu zəkat verilməlidir? Zəkatda əsaslardan biri budur ki, qaydalardan. Sənin öz mülkün olmalıdır. Sən başqasının mülkün zəkat verilməzsən. Sənə aid nə var? Sənin mülkü və keçən. Onu hesabla, o ticarət kimi də, burada ticarət kimi. Satqinən malından zəkat verirsən. Və əgər birdən bölünəndən sonra hərəyə az miqdar düşsə onda? 3 milyondur. Zəkat düşür. Şeyx, bu vaksinla bağlıdır bizim suallarımız. Biraz maraqlı, yəni biraz məramlar var burada. Məsələn, bəzi qardaşlar deyir ki, mən bilmirəm də bu mənşəyi nədir. Nə bilim, bəzi qardaşlarımız laf fantastik söhbətlər edirlər. Məsələn, 6 nəfər idarə edir, onlardır. Məsələn, dünyanı vaksin istehsal edirlər. Nə bilim, insanları məhvə sürükləyirlər. Mən nə bilim, o nədir, hansısa yahudi istehsal edir, mən onu vururam. Və nəticədə bu sual biraz genişdir. O, məsələn, bir tərəf. Və nəticədə, məsələn, məscidlərə vaksinlə icazə əldir. Görürsən ki, əzan verilir, qardaş məscidin altından düz keçir, səbəb vaksini vurulmayıb, onu da girə bilmir, içəri girmir. Yəni, məhrumiyyət var burada, ibadətlərdən məhrum qalır. Yəni, belə qardaşlara bir tövsiyələrdir, nəsiyyətlərdir. Əgər yəni, həqiqətən bu mənşəyə bilinmir, problemlidirsə, biz hamımız bundan çəkinək. Əgər vurulmalıdırsa, onda onlar qardaşlar vursunlar, yəni məhrum olmasınlar. Yəni, bu nədir, bunlara nəsiyyətlərdir şey. Birinci xəstəliyi var axı. Xəstəliyi var. Xəstəliyi də birinci başlayanda çoxsu inanmırdı. Deyirlər kosmosdan gəlir, deyirlər nə bilim 6-7 nəfər. Cürbəcür sayda ixtilaf edirlər. Amma sonra hələ o deyənlərin özləri xəstələndilər. Özləri ən ağır lola keçirdi. Həyatını itirdilər. İndi bu iğnə çıxır, bu iğnəni də cürbəcür yozurlar, nə bilim, kök çipdir. Birinci dillər çipdir, sonra dillər çip deyil. Sonra YouTube-da hər kəs qalxıb danışır da, məşhur olmaq üçün. Vaksindən lazımdır istifadə edilmək, vurmaq lazımdır. Bəli, məsələn, uşaq olanda peyvəndlər var, elələr var, məsələn, heç ehtiyac yoxdur, amma elələr var, ehtiyac var. Məsələn, adi bir dənə misal da qızılçadan vururlar ki, qızılçı keçirəndə uşaq böyüyəndə rahat keçirsin. Bu da həmçin əhli bir şeydir ki, tutsa, rahat keçirəsən, ölməyəsən, yəni ətrafına çox zərər verməyəsən, o məqsəd daşıyır. Ayaqsa durub danışmaq ki, nəlim, 6-7-5 nəfərdir, nə bilim, kosmosdan gəlir, nəlim, onun üçün boş söhbətlərdir. Sadəcə qardaşlara tövsiyə edirəm ki, düzdür, məqsədin ətrafında yaşayanlar gəlsinlər məqsədə, azana işləyirlərsə, onlara yaxındırsa gəlsinlər.
Amma məscidin ətrafında olmayanlar hələli gelməsinlər də. Çünki hələ ətrafda olan 50 nəfər yığışır. Bir dənə də o rayon kətlərdə var elə məscid var 2-3 nəfər olur. Hə. Çünki biraz səbirliyə, biraz səbir. İnşallah indi bu şərtlər qoyulub, bu şərtlər də birazdan yumuşalacaq. Hər şey vəziyyətdən asılıdır. Yəni azalsa yumuşalacaq. Elhamdülillah biz də onu istəyirik. Hə, onu da istəmək üçün gəlir səbəblərdən götürəsən də. Ehtiyat eləyəsən. Vaksin vurasan. Bu bir şey yoxdur ki. O iynə də vurursan və salam. O da müəyyən müddət əcəndir, özümü qorumaq üçün. Artıq söhbətdə lazım deyirəm, bəli. Şək, bir də cizarət eləyən qardaşların sualları da bu məsələ. Ki, dükanda illi zəkatın hesab vaxtı gələndə o şu mallar, dükandakı mallar hesablananda maya qiymətinə hesablanır, yoxsa satış qiymətinə hesablanır? Orta qiymət hesablasında, orta. Nə maya, nə də satışçısının ortası. Bir də borc məsələsi. Dükanı əgər məsələn adam borcla işləyir, məsələn gedir tarpuskadan borcu alır, gətirir. Zəkat borca baxmır. Dükanın malı məsələsin 5000-i borcdur. Zəkat borca baxmır. Zəkat baxma dükanda nə sənin mülkünə daxildir, nə sənin mülkündən sayılır. İndi burada sual çıxır. Kimdən ki borc götürmüşsən, o sənindir yoxsa sənin deyil? Sənin deyilsə onu hesablamırsan. Yox, əgər sənindirsə, artıq hesablayırsan onu da. Aydın da, elə də yoxsun. Bir də bir qardaşımız var, qardaşlar ona dəfələrlə tövsiyə eləyiblər, ona nəsiyyət eləyiblər. Tez-tez zövcəsini döyür və deyəndə də deyir ki, mən tərbiyələndirirəm, filan səbəblərə görə tərbiyələndirirəm. Gətirdiyi səbəblər də çox, yəni cılız səbəblərdir də, o, belə götürəndə bütün qadınlarda var o səbəblər. Qardaşımıza nəsiyyət eləyir. Tərbiyələndirmə döymək nə olur? Tərbiyyə söz nə olur, müəyyən səbəblər götürürsən, biraz soyuq olursan, Peyğəmbər sallallarsa öz zövcələrə bir ay tərk elədi, danışmadı. Tərbiyyələndirmək məqsədi ilə, durub döymədik onları. Gəlib ki, Peyğəmbər sallallarsa döyüb arvatanı, yox. Olmaz döymək, olmaz, düzgün deyil. Düzgün deyil, o bəzi, ola bilsin, həm kişilərdə də olur, həm qadınlarda ifrata varlar. Bəzi şeylərdə ifrata varlar, olmaz. Özün də əgər deyirsən ki, o məsələlər, o bir şey bütün qadınlarla demək olar olur, çox görürsən. Yani ona görə düzgün deyil. Həm də sənin qadının sənin ən yaxın adamındır. O bildiyi şeylə heç kəs bilmir. Sənin yaxın, sənin dostundur. Sənin yaxınındır. Sən onunla belə rəftar eləyəndə daha nə oldu? İkinci də uşaqların anası da xeyb. Uşaqlar görür. Sabah anaya hürmət eləməcəklər. Sonra Ər çıxanda ana başlayır atasının, ərinin arxasını danışmaq. Uşaqlar görsən atan, hörməti eləməcəklər. Yəni o kişi həm özünə zərər vurur, həm ailəyə də. Olmaz, olmaz. Olmaz. Həmçinin də qadın, belədir ki, qadın kişini yüksəldi, kişini də alçalda bilər. Qadın kişini yüksəldə bilər. Sən gedir ora-bura, öz ərini tərifləyir. Elə qadın var ki, öz ərini pisləyir, yeyib orada. Sonra kim eşitir, o ər kişiyə hörmət eləyir. Amma elə qadın var, ərin gedir, hər yana tərifləyir, heç tanımırlar, yaxşı, Allah ki, hörmət eləyirlər ona, öz qadınına görə. Ona görə bu incə məsələlərdir, olmaz döymək, düzgün deyil, düzgün deyil. Bəzi hallar, o da daha qaydası döyüşlər kimi yoxdur. Və də yüngül nəsə belə, əgər o da nəsiyyətdən sonra, soyuqluqdan sonra başa düşməsə, ona durub hər bir şeyi görə döymək, təhqir eləmək, pis sözlər demək, olmaz hələ olmaz. Allah subhanətlər vurur ki, وَاَشِنُهُنَّ بِلِمَعْرُوفِ Əyə, onlarla yaxşı davranır. Bəli. Qardaş sual verir ki, qardaşın zəkatı var və məsciddə də təmir gedir. O zəkatı məsciddə yönəldə bilər, təmir işlərini iləmədən. Yox, zəkat əslində 8 qisim insana Allah Teala bölüblər. Tövbə surəsi 60-cı ayə. 9-cu surə, 60-cı ayə. Onu oxusan, məsələn, görürsən, 8 qisim insandır. Onlar, yəni, ehtiyaclar. Amma məscid belə halda olar ki, əgər daha imkansız olmasa da, onda artıq keçir başqa məsələlərə. Məsciddə sədəqə eləyə bilər, sədəqəsindən. Zəkatdan yox, bəli. O kəkli qotundan qalır. Hə, bəli. Əqiq varsa bu önündə adamın qurban bayramı gəlir. Qurban kəsməlidir, yoxsa əqiq kəsməlidir, əqiq varsa boynunda?
əqiq daha vacibdir qurbandan. Hə, imkanı varsa həm əqiqin kəsin, həm qurbanı. İmkanı məhduddursa, Allah razı olsun. İmkanı məhduddursa, əqiq kəsin. O, aydındır. Nəzir qurbanı zadı, o da ona daxildir. Nəzir qurbanı vacibdir. O da nəzir qurbanı saxlamaq lazım deyil. Nəzir qurbanı vacib eləyib özünə. Yəni şərtdir ki, ya Rabbi, bir dən belə olsun, bir dən qurban kəsəcək. Və həmçinin səhvlərdən nədədir? Bəzi, məsələn, qardaşlar görsə, nəzir varsa, əqiq varsa, saxlayıb qurbana. Və onlar nə qədər tez kəsəsə, o da yaxşıdır. Bəli. Məyər onlar ki, eləncənə, elə, məsələn, qurban bayramında həm ikisinin bir niyyətliyib kəsmək olar, ümumiyyətlə, elə bir şey? Məsələ ixtilaflıdır alim, alimin arasında ki, bir niyyətli kəməli birləşdirmək olur, məsələ ixtilaflıdır. Yaxşıdır, elə əqiq imkan varsa kəs, gözləm o qurbanı. Nəzir ondan daha da vacibdir. İmkan olar qurbanda kəsərsə, imkan yoxdur, kəsmə. Allah subhanahu taala buyurur, vatta qullamısla da atın. Bəli. Şeyx, bir dənə sual verim zəkatla əlaqədə olaraq. Mən zəkatımın vaxtını 3 ay qalır elə bir. Təxmini bilirəm ki, 1000 manat çıxartmalıyam da. Hə. Bu əsnada, misal üçün, yaxınlaşan qardaşlar ki, bir xəstə var, 300 manat ora lazımdır. Misal üçün, bu zəkatla çıxarda bilərəmmi? Zəkatın vaxtından qabaq olar. Əgər az qalıbsa, olar, əgər səbəb olsa, hə, əgər hələ vəziyyət olsa. 3 gündən sonra bir dənə misası gəlir ki, yenə etdir, ayrı adama, belə-belə-belə xırda-xırda çıxır. Əgər görsən ki, məsələn, daha imkan başqa adam vermir heç kez, tapılmadı, pisli vəziyyət, onda zəkatından verə bilərsən, əgər 2-3 ay qalıb belə. Amma el ərzində yoxdur, məsələn, 10 ay qalıb, ümumdan başlayan verir, hələ yox, hələ yox. Allah Üçün, məsələn, qardaşlıq dükanda borclar var çoxlu, paylıb camatada, nisiyyə. Zəkatın vaxtı gələndə götürür, məsələn, hesabları olan borcları, görür ki, məsəl üçün, 5000 zəkat verməlidir, 5000-də bu çölə nisiyyə paylayır da. Götürür, məsəl üçün, xətliyir olar, deyir ki, mən bağışladım onları, bu da olsun mənim zəkatım. Belə bir şey cazəl deyil mi? Deyil. O gerək borcları götürür, sonra verir. Onda zəkat təsir deyici adama, həmçinin də olağı da Olar çıxı da təsir edəcək, amma belə diginən ki, yox, mən kiməsə borcluyam, qoy zəkat əvəzi olsa hələ olmaz. Hələ olmaz. Hələ olmaz. Ola verməsə, o başqa mövzudur. Vermirlər, yəni o salamdır. Vermirlərsə də yenə zəkat eləyilməsin. Olar da sədəqə deyinə, hə. Hə, sədəqə deyə bilərsən, sədəqə olsun. Sanki özünü asandır istəyir, onsuz da vermirlər. Həndə bəli, fərzdən elə bir qaçmaq. Kasıbın payına gəlir. Hə. Sədəqə eləyə bilər onlar. Desin ki, sədəqə eləyir. Amma zəkatlar salmıyor. Zəkat yox. Zəkat müəyyən vaxtlandır, şərtlərlə, qaydalarla. Zəkatsa qayda yoxdur zəkatda. Daha doğrusu sədəqədə. Sədəqədə. Şəhətlə zəkatla bağlı. Mənəsiz olmayan insan zəkat verə bilər. Həm ağır gəlir dəhşət. Belə də qılıb indi qılmırlar illərdir. Verə bilər o istəsə. Verirsə versin. Necə ki, məsələn, namaz qılmır ama həc eləyir. Qoy geçsin, namaz qılmır, oruç tutur, qoy tutsun. Ama ona nəsiyyət edin ben namazı. Dəhşət ağır gəlir, ben nə nəsiyyət edin? Məsələn, malı çoxdur, namaz qılmır. Yəni o, İslamın şərtlərini sayırsan, bilsən bu şərtlə, hesablayır, vurur, çıxır, icarətsiz də, nisiyyədə sözdə plan qədər pulu var. Yəni zəkat çox ağır gəlir. İbadət baxma, ibadət biraz asan deyil. İbadət onun səhəlidir, ama mükafatı çox. O eləsə, o böyük addım atır. Bəli. Buyurun. Barakallah. Allah razı olsun. Allah razı olsun. Allah razı olsun. Allah razı olsun.